2020-ci ildən bütün Azərbaycan ərazisində icbari tibbi sığorta sistemi tətbiq olunacaq. İcbari tibbi sığorta haqqından kimlər azad olunacaq? Bu sahədə gözlənilən yeniliklər barədə sıradakı video materialda. İcbari tibbi sığortanın tətbiqi qanunsuz ödənişlərin qarşısını alacaq. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev gələn ildən ölkə əhalisinin tam şəkildə tibbi sığortaya cəlb olunacağını bildirdi. Tibbi sığorta üzrə uşaq haqlarında sığorta haqqı ödənməyəcək. Və uşaqlarımız, ölkədə nə qədər uşağımız varsa 18 yaşa qədər hər biri tam şəkildə sığortadan pulsuz şəkildə yararlana biləcəklər və valideynlər də ki, bu barədə rahat ola bilərlər. Əsas bu məsələni qeyd etmək istəyərdim və əlavə olaraq da qeyd etmək istəyərdim ki, biz hamilə qadınları da tibbi sığorta ilə bağlı nəzərdə tutmuşuq, hansı ki, əgər hər hansı bir hamilə qadın hər hansısa bir səbəbdən sığorta haqqı ödəməyəcəksə, o yenə də tibbi sığortadan yararlana biləcək növbəti illərdə. Agentliyin sədri Azərbaycanda icbari tibbi sığorta sisteminin daha çox Türkiyə modelinə əsaslandığını deyir. Bizim model daha çox Türkiyəyə yaxın bir modeldir və eyni zamanda da digər pribaltik ölkələrə. Burada söhbət gedir Litvadan, Estoniyadan və digər ölkələr, hansı ki biz onları yaxından öyrənmişik və bunlar daha inkişaf etmiş ölkələrə baxanda daha yeni bir səhiyyə modelidirlər. Daha yaşı çox böyük deyil, yəni 20 ilə təxmini belə bir yaşdır və daha sadədirlər. Ona görə də biz onlara üstünlük vermişik həmin modellərə. Ötən 3 ildə tibbi sığorta ilə bağlı tətbiq edilən pilot layihə çərçivəsində Mingəçevir şəhəri, Yevlax və Ağdaş rayonlarında anadan gələmə ürək qüsuru olan 37 uşaq əməliyyat olunub. İlnur Akifqızı, Emli Mirzəliyev, İTV Xəbər.